Aşıq Teymur neçə alimləri, neçə filosofları, şairləri, dahiləri və qorxmaz iyit səxavətli oğlanları gözümün qabağında canlanır. Təbiət həm də öz havasının gözəlliyini, ahənrübə gözəlliyini bu torpaqdan əsirgəməyib. Elə mən Zori Balayana yazdığım bir şeirdən başlayacağım. Çünki 90-cı ildə arsız-arsız götürüb Yazıçılar İttifaqına yazmışdı ki, ey qələm sahibləri, xalqınızı başa salın, Dağlıq Qarabağdan əl çəksin, bu mənim babamın torpağıdır. Heç kim toxunmasın Azərbaycana. Yaralı pələkdir, şirdir bu torpaq. Döşündən süd verib Prometeyə, müqəddəs ocaqdır, pirdir bu torpaq. Zərdüş dodağında dürlü kəlmədir. Dünya xalısından keçən ilmədir. Fatihlər çalışdı, bölə bilmədi. Əzəldən bir olub, birdir bu torpaq. Məşhurdur aləmə xeyri şəri ilə. Təbibdir, loğmandır, min cövhəri ilə. Yoğrulub babamın alın təri ilə, cövhər yatağıdır. Zərdir bu torpaq. Günəşdən alıbdı sönməzliyini, qeyrət zirvəsindən inməzliyini, ölüm ayağında dönməzliyini babam Nəsimiyə verdi bu torpaq. Dilə gəti Qobustanda hər daşı, ulu tariximi öyrən aynaşı, Xəzər ətəyində dönən donan göz yaşı, məftilli arazdı, kürdü bu torpaq. Tanındıq aləmə od libasında, yaşadıq həqiqət təmənnasında, qeyrətim həyam var qız qalasında, belə möcüzədir, sirdir bu torpaq. Yolumuz əbədi kəhkəşan yolu, andımız Babəkin kəsilən qolu, odur ki göylərdən uludur, ulu Mehdinin, həzinin yurdu bu torpaq. Səndən soruşam, ay daşınaq, kim olub atan? Ya məslək oğrusu, ya da yurt satan. Tutduğum mövqedən adinsiz utan. Rastdır, cahargahdır, şurdu bu torpaq. Deli çəkit edən dilədin aman. Sizdən nə ar varmış, nə ilqariman. Vətən göylərindən çəkildi duman, tanıdı quzu ilə qurdu bu torpaq. Alqaydam, axı dedim min kərə. Siz elə bilməyin xəlbətlilərə. Xəbis ürəklərə, daş ürəklərə nifrət qılıncını vurdu bu torpaq. Şəmkir cəmatı bu 7 illik müharibənin tarixində yadda qalan bir cəmaat olacaq. Ona görə ki, çardaqlı boyda bir qurt yuvasını, quduz yuvasını bir günün içərisində didərgin saldı bu eloba. Qaşqınlarımızı, köşkünlərimizi topladı. Ona görə Şəmkir cəmatının, Şəmkir torpağının sağlığını qeyd edirəm. Hamınıza xoş gəldin deyirəm. Oy günümüzün hamısı indən belə, belə şənliklərdə, belə toylarda, belə bayramlarda keçsin. Gəldim, Çınar komersiyası var. Orada dedim ki, bir dəst kostyumunuz olarmı? O satıcı gətdi bir avtomat, iki də mağazin. Dedim, hə, mən kostyum istədim. Dedi, bu da satılır. Elə həmən günü Kəlbəcəri elmənlər dolurdu. Orada yazdığım üç bənd şeiri də deyəcəm. Alınmaz qalaydı Azərbaycanın. Namərd külüngünü vurdu dağılsın. Qızıl torpağımın ana yurdumun nadan keşiyində durdu dağılsın. Bu elin, bu xalqın dərdi ziyada. Qeyrətsiz atlıdır qeyrət piyada. Avtomat satdılar komersiyada, komandir əmr etdi ordu dağılsın. Alqayı düz salıb elə mahala. Rütbə bölgüsündən düşdük bu hala. Əlimdən nə gəlir, ay Allah tala, yurda Kəcbaxanın yurdu dağılsın. Dağıldı da. Vətən torpağını satdığa qoyanlar babalarının, nənələrinin məzarını qoydu. Biraz dollar yığdılar, qaçdılar. O qaçmaq, qeyrətdən, namusdan, eldən, xalqdan, vətəndən qaçmaq idi. Uşqarlarda yaşamaq olar, işləmək lazımdır, qazanmaq lazımdır. Nakam oğullarımızı bada verib qaçmaq qeyrət rəmzi deyil. Dünyanı təzədən qurmaq istədik. Elin qismətinə qara gün düşdü. Şirik qəm qoynunda inləyən görüb, fələk yuvasından didərgin düşdü.
Beyxan süfrəsində lütlər əyləşdi. Duyğular məhv oldu, beyin kütüləşdi. Dünya tülküləşdi, kəsəyənləşdi. Tale nəs gətirdi, bəxt küskün düşdü. Müqəddəs orqanlar döndü saraya. Hiləgər vəzirlər yetdi haraya. Naşı təbib bıçaq çəkdi yaraya. Ürək parçalandı, can üzgün düşdü. Halal mayamıza haram qatıldı. Bir qarış torpağa min püş qatıldı. Sərhət bazarlaşdı, qeyrət satıldı. Doğma yuvasından el sürgün düşdü. Səcdə günah yumur, yüzdə əyil qalx. Dağılan yurduna, vətənə bir bax. Alqayda bax beləcə bu sayaq. Ürəyə ədabət, qəlbə kin düşdü. Müasir zamanımıza yazdığım bir şeyi deyəcəm. Mənim bu maskıviş qardaşlarım Azərbaycanı dərindən tanısınlar, tanıdıqları kimi. Arana buz yağır, yaylağa yağış. Dağların zirvəsi qara düz gəlmir. Yazda dəyən meyvə paz yetişir, bağbanın fikri bara düz gəlmir. Bu yurda qismətli taleyi kəmlik. Ağrısı, acısı, kədəri cəmlik. Bəmində zillik var, zilində bəmlik. Zamanın mizrabı para düz gəlmir. Yenə baş qaldırdı köhnə qalıqlar. Sağollar, alqışlar, xəstə qılıqlar. Hilə qarmağına keçib balıqlar. Heç bir zavallı tora düz gəlmir. Bir vaxt sevinərdik. Quldar yox, qul yox. Nökər yox, hambal yox, palan yox, çul yox. İndi həkimlərə verməyə pul yox, cərrah bıçağına yara düz gəlmir. Hər kimin ki qəm dolanıb boynuna, buza dönər günəş girsə qoynuna. Əzəl gündən bu fələyin oyununa məni kimi baxdı qara düz gəlmir. Keçdi, yad əllərə keçdi vətənim, əsir düşənlərim, girov gedənim. Yaralı torpağa dönüb bədənim, tapılmır dərdinə çarə düz gəlmir. Alqayt əylməz vüqarlı dağsa, yerləri göyləri yaradan haqsa, dünyanın axırı beş arşın aqsa, küsənmək dövlətə, vara, düz gəlmir. Hamınız xoş gəlib, səfa gətirirsiniz. Çox çox sağ olun, xoş vaxt olun. Mən elin dərdinə gərək deyiləm. Bir həzin rübabım, kəmanım yoxsa, quruca bir daşam, ürək deyiləm, niskilim, fəryadım, amanım yoxsa. Ucalara uca dünya gözəldir. Ömür yolu haça dünya gözəldir. Necə deyim qoca dünya gözəldir, bugündən sabaha gümanım yoxdur. Bağbansız bir yurtda bağ olanmaram. Piltəsiz çırağa yağ olanmaram. Mən təpə olaram, dağ olanmaram. Çiskinim, çovğunum, dumanım yoxsa. Qartal yuvasında dayanar mətin. Köramal daşlarda parçalar ətin. Bir elin adını daşımaq çətin, o eldən mərhəmət umanım yoxsa. Boz tülkünü şir bilmən dərədə, bu dünyaya bir baxış var hərədə. Ov da məni ovçu saymaz bərədə, əlimdə yayoxum, kamanım yoxsa. Kara gəlmirəmsə, karsızam demək. Vara qıymıramsa, varsızam demək. Söyt parçasıyam, barsızam demək. Düz əhdim, ilqarım, imanım yoxsa. Alqaydam qəlbim hər nə ki yazdı, o elin vəsvidir, təmənnasızdır. Tərif mənasızdır, ad mənasızdır, böhtan danışanım, yamanım yoxsa. Bütün elimizə şənlik arzu eləyirəm. O qapıda çalınan vağzalı havası qoy bütün elimizin, obamızın hər bir həyətində çalınsın. Müharibənin qələbə sədəsi gəlsin. Cabbarlıda, Qaranüydə. Bəhanə eləyək, hər həyətə gələk ki, bir quzun varmı, kəs bu qələbə gününü qeyd eləyək. Allah o gündən bizə pay versin, mən onu arzu eləyirəm. Çox çox sağ olun. Təzə bəyimiz formalaşmış bəydi. O Azərbaycanı Rusiyanın uşqarlarında tanıdan, adət ənənəni bilən bir oğlandı. Ona baxmayaraq, mən ona ailəsində heç bir yenilik kəşf eləməyi arzu eləmirəm. Elə babasının nənəsinə, atasının anasına olan məhəbbətini yaşatsın. Açığını deyim, Sarif qardaşla Elçin mənim dostum, düz 9 dəfə xanlara dalımca gəldilər.
Axırda bu toy bizə qismət oldu. Hətta bizə gələndən sonra bir şeir yazdım mən ki, bizə qonaq gəldi Sariflə Elçin. Gözləri hər tində, hər rəftə qaldı. Mahirin toyuna söz verdim deyə Bakının toyları bu həftə qaldı. Qalxdıq Hacıkəndə gözəl bir güşə. Hər tərəf yaşıllıq, hər tərəf meşə. Əmliyin ağ əti çəkildi şişə. Ciyəri, buxovu, böyrəyi hədəfdə qaldı. Alqayt vədəni əhdi düz verdi. Ürəyə hərarət, qəlbə köz verdi. Elçin qaralı yokanlara söz verdi. Toyun qonaqlığı Sarifdə qaldı. O qonaqlıq xəngəl idi. Dünənləri getdik. Həmin bir evdə Şəfa bacı gildə, yəni Sarifin bacısı gildə xəngəl bişdi, xəngəl dəhşət xəngəl oldu. Onu da qələmə almışam ki, babalarımızın, peyğəmbərin yadigarı olan bu xəngəldən uzaqlaşmayasınız. Onu yazmışam, onu deyəcəm. Qaranüydə Şəfa bacım gətirdi hala xəngəli. Elə bil ki, zalım qızı qatmışdı bala xəngəli. Cavanlar qədir bilməz, çəkin ahala xəngəli. Həkimlər dərman buyurub, dərdə məlala xəngəli. Məcməylər gələn kimi yaddan çıxdı çəngəl bıçaq. Bu peyğəmbər xörəyini əllərimlə yedim ancaq. Yarpaqları parmağımdan asılmışdı saçaq-saçaq. Az qaldı elçin qardaşım əlimdən alaq əngəli. İndən belə hörmət etsin hər taym tuşum Sarifə. Səxavətdə qiymət verib idrakim quşum Sarifə. Şəmkirin mərd oğlu tək qonufdu quşum Sarifə. Nə yaxşı ki salmadılar dərdə zabalaq əngəli. Bu əziz qonaqlığa məzahirlə füqar gəldi. Elə bil ki, süfrəmizə inam gəldi, ilqar gəldi. Mahir bəyə toy eylədik, yurdumuza bahar gəldi. Nə ola qızıl kitaba, aqillər salaq əngəli. Ay Alqayt, ümman imiş bu Azəri Moskvişlər. Rusiyyətdə yaşayan qardaşlarımı deyirəm, Moskviş adlananları. Ay Alqayt, ümman imiş bu Azəri Moskvişlər. Çoxunu elçin tanıttı, gözlərimlə gördüm nələr. Yaşadacaq ömür boyu, yaşayacaq ömür boyu şirin, şəkər xatirələr. Bənzətmişəm dəyanətdə Rüstəmiz Alaxəngəli.